Səsə bax, səsə bax. Salam əziz və dəyərli müştərilər, sizi salamlayıram Kars Ailəvi restoranından. Bu gün ayın 30-u oktyabr Kars Ailəvi restoranında sacımızı xotlamışıq. Qəşəng zakazlarımız var. Körpə quzunun ciyərləri. Baxın, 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 baxın. Yaxından. Bəh, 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 bəh. Burada dar dokumenti. Qoçun, quzunun, dananın, burada böyrəyi, burada ürəyi, hər bir şeyi. Bunu səhər göstərmişdim sizə. Komplekti 20 manatdır. Burada dana bellərimiz var, xırda dana beli. Yəni bunu heç marinavat eləməyə ehtiyac yoxdur. Şapalaqdır, körpə şapalaqlar qoymuşuq öz vamında pişirlər. Hamısı təmiz quyruq yağında. Buyurub gələ bilərsiniz. Daş arası kababı, təndiri, qazan yeməyi. Erdənc qazan yeməklərini göstər. Bir-birindən gözəl qazan yeməkləri. Buyurun. Ancaq Kars restoranında. Bir-birindən gözəl təndir. Bax, səhər çəkdiyim hindişqalardır. Hamısı təndirdə, vam xodunda pişir. Yəni bura yalan söhbəti yoxdur. Nə göstəririksə eyni qaydada xidmətinizdəyik. Buyurub gələ bilərsiniz. 10-cu bölmənin arxası Lökbatan Kars restoranı.